Yeni Azərbaycan Partiyası Pirallah rayon təşkilatının təşkilatçılığı ilə Yeni Azərbaycan Partiyasının yaradılmasının 27-ci il dönümü ilə bağlı yekun bayram tədbiri keçirilib. Neftdaşlara qəsəbəsində baş tutan tədbir öncəsi qonaqlar Yeni Azərbaycan Partiyasının qurucusu ümummilli lider Heydər Əliyevin büstü önünə gül dəstələri qoyublar. Neftdaşları Neft və Qaz Çıxarma İdarəsinin Mədəniyyət Evində keçirilən tədbirdə yapın yaranması və keçdi şərəf yol haqqında video çayxı nümayişindən sonra çıxış edən partiyanın Pirallahı rayon təşkilatının sədri Hikmət Şikarov qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin zəngin siyasi və dövlətçilik təcrübəsinə əsaslanan Yeni Azərbaycan Partiyası ölkəmizə ən güclü monolit siyasi təşkilatdır. Ötən müddətə yüksək nüfuz qazanmış Yeni Azərbaycan Partiyası siyasi mübarizələrlə dolu şərəfli yol keçib. İqtidar partiyası olan Yeni Azərbaycan Partiyası Heydər Əliyev siyasətinin avantqard qüvvəsi kimi xalqımızın qarşısında dayanan vəzifələrin həll edilməsinə layiqli töhfəsini vermiş və bundan sonra da verəcək. Bugün Prezident İlham Əliyevin rəhbərliyi etdiyi Yeni Azərbaycan Partiyasının sıraları getdikcə genişlənir. Bu, dövlətimizin başçısına və Yeni Azərbaycan Partiyasına Azərbaycan cəmiyyətində olan dərin inamdan və ehtiramdan irəli gəlir. Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirinin birinci müavini YAP Siyasi Şurasının üzvü Firdovs Əliyev bildirib ki, artıq monolit birliyi sosial bazası və yüksək intellekti olan bir siyasi təşkilata çevrilib. Öz sıralarında ictimaiyyətin bütün təbəqələrini birləşdirən Yeni Azərbaycan Partiyası ümummilli lider Heydər Əliyevin parlaq ideyalarının daşıyıcısı kimi cəmiyyətdə öz aparıcı rolunu gündən günə daha da möhkəmləndirir. Azərbaycan Dövlət İqtisad Universitetinin rektoru, İqtisad Elmləri doktoru Ədalət Muradov qeyd edib ki, Yeni Azərbaycan Partiyasının proqramında irəli sürülmüş əsas vəzifələr dövlət müstəqilliyinin möhkəmləndirilməsi, demokratik, hüquqi, dünyəvi dövlətin qurulması, vətəndaşların dinç və firavan həyatının təmin edilməsidir. Partiya məfkurəsinin əsasını təşkil edən müstəqil dövlətçilik, qanunçuluq, azərbaycançılıq, yaradıcı təkamül, vətəndaş əmrəliyi və sosial ədalət prinsipləri yapın qarşısında duran vəzifələrin həyata keçirilməsinin ideya təminatı olaraq mahiyyətcə Azərbaycanın siyasi gələcəyinin də ideya bazasını şərtləndirmiş olur. Azərbaycan Dövlət Pedaqoji Universitetinin rektoru, tarix elmləri doktoru Cəfər Cəfərov bildirib ki, Heydər Əliyevin əsasını qoyduğu Yeni Azərbaycan Partiyasının sıralarında bugün 100 minlərlə insanın birləşməsi xalqın partiyaya olan dərin inam və ehtiramının göstəricisidir. Yeni Azərbaycan Partiyası Pirallahı rayon təşkilatı sədrinin müavini, Neftdaşları Neft və Qaz Çıxarma İdarəsinin rəisi Qoçalı Mahmudov tədbirin təşkilatçılarına və qonaqlara təşəkkürünü bildirərək, müstəqil Azərbaycan dövlətinin qurulmasında və Respublikamızın inkişafında Yeni Azərbaycan Partiyasının əvəzsiz xidmətlərindən danışıb. Tədbir partiyanın ictimai-siyasi həyatında fəallıq göstərdiklərinə görə bir qrup YAP Pirallahı rayon təşkilat üzvlərinin fəxri fərmanlarla təltif olunması və partiya sıralarına yeni qəbul edilmiş üzvlərə partiya üzvlük vəsiqəsinin təqdim olunması ilə yekunlaşıb. Tədbir Respublikanın tanınmış incəsənət nümayəndələrinin iştirakı ilə konsert proqramı ilə davam edib. Cabir Məmmədov, Orxan İlxanlı, Səs TV.